Dostlar, deməli gündüz o sərxoş polisin videosunu paylaşdığına görə Qusar rayon polis şöbəsi tərəfindən saxlanılan fəal Vüsal Başaratvi artıq buraxılıb. Və hal-hazırda gördüyünüz kimi gəlir. Vüsal. Ay Vüsal. Bəli, bəli. Necəsən? Sağ ol, şükür Allah. Hər şey yaxşıdır, hər şey faydasındadır. Hə, necədir vəziyyət? Hər şey yaxşıdır, təşəkkür edirik hər şeyə görə. Nə məsələ idi, səni niyə saxlamışdılar? Səbəb kimi qarantin rejiminin pozulmasını göstərdilər. Ya sizi evdən aparmışdılar da? Bəli. Heç evdə hamı səni gözləyir. Bu da dostlar, deməli Qocalı kənd sakinləri 200 nəfərdən aparadan var burada. Maşallah, hamısı yığılıb. Vüsalı gözləyirlər. Ən əsas odur ki, biz gəldə bir evdəkilərlə görüşdə. Kənddəkilərlə sonra görüşəsiz. Telefon kimi də sonra məndən götürək. Ne var ki? Bir kısaya, bir kısaya. Əsker olsa sol axtı bezi olur. Əsker axtı mə. Yaşasın bizim kənd cəmaatımız. Allah razı olsun hər bir kəsindən. Zəfəsənə, hər şey yaxşıdır, hər şey yaxşı keçir, bərat olmaz. Prezident öz reaksiyasını göstərdi. Birbaşa göstəriş verdi. Təşəkkür edir. Ya Allah, təşəkkür. Kənd cəmaatı hamısı Allah razı olsun. Hamısı minnətdarlarımız. Bizim xalqımız, bizim xalqımız var. Əsas məsələ odur. Azərbaycan xalqı. Mənim kəndimin cəmaatı. Mənim arxamda əsas dövlətimiz, dövlətçiliyimiz var. Və dövlətin dövlətçiliyini biz görürük. Ancaq bu məmurların axırına da inşallah çıxacaq. Dalıca da öz işimizi görəcəyik. Heç vaxt razı olmaraq ki, belə məmurlar bir də belə vəzifədə qalmasın. Əgər biz bir olarıqsa, Azərbaycan dövləti ən qüdrətdir. Məmurlar təmiz, vətəndaşlar azad arxayın olarlar. Hamısının ürəyi üzü gülər. Təbrik edirəm sizi də, özümüzü də. Ona görə ki, bu işdə zəhməti olan bütün media əməkdaşlarını da hamısına təşəkkür edirəm. Prezidentimizə də təşəkkür edirəm. Və arzulayıram ki, həmişə bir olaq, bu ağır vaxtda dövlətin ətrafında sıx birləşib, birliyimizi tərənnüm eləyək. Hamımız bir-birimizi birliyə çağırırıq. Xalqımızı da buna çağırırıq. Mən atasıyam, bunu arzulayam. Mən bilirdim ki, düzlük həmişə zəfər çalacaq. Çox sağ olun. Qəsəb Əliyə. Vüsal Başaratvi artıq evdədir. Yəni, bugün gündüzdən biz xəbərlədik ki, sərxoş polis videosunu paylaşdığına görə xəsmazlı fəal Vüsal Başaratvi Qusar rayon polis şöbəsi tərəfindən evindən götürülüb, aparılıb. Sonradan karantin qaydaları pozmaq bəhanəsi ilə cərimə olunub. Daha doğrusu cəriməni dəqiq bilmirik, cəzalandırmaq istəyirlər. Nə isə artıq Vüsal Başaratvi evdə. Yəni, bu da son. Yəqin ki, hələ son deyil, amma bu da bir son. Bu gəlişin sonudur. Hər kəsə təşəkkür edirəm. Başda
Cemil ben maddiyen teşekkür ederim ki bu kadar eziyet çekin burada. Hiçbir eziyet yoktu borcumuzu. Prezident derler bu kent cemaatinin sesini eşitti. Bu video reaksiyon verdi. Ve öz düzgün humanist kararını verdi. Onu teşekkür ettik. Çok sağ olun. Videolarımızı vaxtında izləmək üçün kanalımıza abunə olmağı unutmayın.